Süreyya, senin üç kardeşin olubdu. Vilayet, sücayet, ibadet. Sücayet Azerbaycan'da yaşayırdı. Heç vaxt aile qurmuyordu. İki il evvel dünyasını değişib kardeşin. Sücayet. Digər kardeşim, Məmmədov İbadət, Azərbaycan oğlu da elə o uzun illərdir ki Rusiyaya gedibdi. Amma bu günə qədər heç kimsə bilmir ki İbadət hansı şəhərdədir, hardadır. Yəni sənin atan həbs olunandan, anan dünyasını dəyişəndən sonra bütün ailə paramparça olubdur. Heç kəs bir-birinin üzünü görməyibdir. Vilayət qardaşın. O da Rusiyaya gedib. Qardaşın Vilayət. 47 ildən sonra Rusiyadan səni axtarıram. Süreyyanı qardaşı Vilayətlə görüşdürürəm, tamaşaçılar. 47 ildən sonra gözün aydın olsun. 'Vilayət, gözyaşları töktün ve Süreyya tek değil studiyada. Əli de, senin Ögey kardeşin Əli de studiyadadır. Bir şey soruşmak istedim. İbadetten neçə ildir haberin yoktu? Axırıncı sefer 98'inci. Burada benim yanıma gelmişti. 'Vilayət, anan dünyasını değiştikten sonra size kim baktı? Biz üçümüz Şekide bölümdü. Mən, Nailə, bir de İlqar, Rəhmətli, Sücayət. Sücayət, aha. Mənlə Sürayədən başqa hamısının adı dəyişdirilib onları. Hamısının adı dəyişdirildi. Mən əsgərlikdən gələndən sonra Sürayəni gəlib Bakıda tapdım. Heç hatırlamır seni. Obşitəndə. Rayona aparmış ama. Dehşet. Ve sonra? Sonra yok. Ben oradan sonra çıkıp geldim Rusya'ya. Ben sana bir şey diyeyim Vilayət. Mən sizin dayılar, dayı uşaqları, yəni daha doğrusu o tərəfdən, ana tərəfdən qohumlarınızı çox istədim bura gəlsinlər. Amma hər biri imtina etdi. Dedi, bizə nə o uşaqlar lazımdı, nə Süreyya lazımdı. Və mən açığı çox üzüldüm buna. Həyatı darmadağın olunmuş bu uşaqlar, onlar günahkar deyil ki baş verənlərə. Vilayət, Süreyya nəsə demək istəyirsən mi? Bəlkə yanına aparmaq istəyirsən, göndərim qızı gəlsin. Gəlsin, qanırsın. Deyir, gəlsin, əlbəttə gəlsin. Getmək istərdin mi qardaşının yanına? Gedib görüb gəl. Deyir, gəlib gör... Ay, can. Şu karanlık gecenin bir sonu olmalı. Hiç dönüşü ağlama, Vilayət. Süreyya, necə gözəl qardaşlarım var sənin. Süreyya, necə duygusal, necə həssas. İnşallah bundan sonra ayrılmazsan, Vilayət. Gözləyirəm, Qanesna. Nömrəni verəcək. Süreyya, Süreyya ilə danış, Əli ilə danış, qardaşın. Ögey də olsa o sənin qardaşındır. Allah yaxşı. Nəysə, Allah sizi ayırmasın. Sağ ol, sağ ol, sağ ol. Görəcək Allah qısa bir-birimizi, darıxma. Nömrəni verəcəyik. İbadətlə də bağlı biz də araşdırma aparırıq, sən də apar. İnşallah ibadətlə də bağlı xəbər verərik sizə. İbarət sağdır, yoxsa yox?
Onu da sən axtarıram, ən qısa zamanda deyəcəkdir. Hər halda izət düşmüşük inşallah ki. Hələ heç nə deməyim, az sonra deyim. Sağ olun. Sağ olun. Görüşək, vilayət. Sağ olun. Sağ olun.